Atəşkəs rejimi pozuldu. Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini 91 dəfə pozub. Azərbaycanın Azerspace 2P2 sentyabrın 26-sında Fransa Qviyanasında yerləşən Quru kosmodromundan orbitə buraxılıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev bu münasibətlə xalqımızı təbrik edib. Bugün Azerspace 2P2-miz orbitə çıxarıldı. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik etmək istəyirəm. Hörmətli İtaliya Respublikasının Senatının sədri xanım Kazolati, hörmətli tədbir iştirakçıları. Sentyabrın 25-də Romada Azərbaycan Xalq Cümhuriyyətinin 100 illik yubileyi münasibəti ilə rəsmi ziyafət verilib. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva rəsmi ziyafətdə iştirak edib. Birinci vitse-prezident qonaqları salamlayaraq Azərbaycan Xalq Cümhuriyyətinin yaranma tarixinə nəzər salıb. America's so true. Didn't expect that reaction, but that's okay. Trump'un BMT'deki bu çıxışına dünya liderləri güldü. Dünən BMT Baş Assambleyasında çıxış edən ABŞ prezidenti Donald Trump gözlənilməz reaksiya ilə qarşılaşıb. İdarəçiliyi dövründə ABŞ-ın tarixinin ən böyük nailiyyətlərini yaşadığını deyən Trumpun bu sözlərinə zaldakı bütün liderləri ucadan gülüblər. Gələn ilin büdcəsi prezidentə təqdim edildi. Azərbaycan Respublikasının 2019-cu il üzrə dövlət büdcəsinin və icmal büdcənin layihələri və sonrakı 3 il üçün icmal büdcənin göstəriciləri prezidentə təqdim olunub. Bu il Türkiyə Azərbaycandan 3.8 milyard kubmetrədək təbii qaz idxal edib. Cari ilin iyul ayında Türkiyə Azərbaycandan 595 milyon kubmetr təbii qaz idxal edib. Bu barədə Türkiyənin enerji bazarını tənzimləmə təşkilatı məlumat yayıb. İyulda Azərbaycan Türkiyənin ən çox təbii qaz idxal etdiyi ölkələr sırasında Rusiya və İrandan sonra üçüncü olub. Gələn il fəsillərin Azərbaycana daxil olması vaxtı açıqlanıb. Azərbaycan Milli Elmlər Akademiyası Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasının Elmi İşlər üzrə direktor müavini Xıdır Mikayılov bildirib ki, 2019-cu ildə yaz fəsli ölkəyə martın 21-də, yay fəsli iyunun 23-ü, payız fəsli sentyabrın 23-ü, qış fəsli isə dekabrın 22-sində daxil olacaq. Azərbaycanda ölüləri qəbristanlıqdan kənarda dəfn edənlər cəzalanacaq. Azərbaycanda dəfnə icazə verilməyən ərazilərdə dəfnlərin həyata keçirilməsinə görə cəza nəzərdə tutulub. Yeni Çağaz xəbər verir ki, bununla bağlı inzibati xətalar məcəlləsinə dəyişiklik təklif edilir. Saatlı rayonunda bir nəfərin ölümü, iki nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Yeni Çağazın Aran bürosu xəbər verir ki, hadisə rayonun Sarıcalar yolu ərazisində qeydə alınıb. İlkin məlumata görə, Jeep markalı avtomobil qarşıdan gedən Gazel markalı avtomobilə çırpılıb. Sentyabrın 22-sində Sabirabad rayon polis şöbəsinə müraciət edən şəhər sakini Əkbərov həmin gün mağazasına gəlmiş yeniyetmənin ona 100 manatlıq əskinas verərək tütün məmulatı aldığını bildirib. Sonradan saxta olduğunu aşkar etdiyindən mağazanın sahibi həmin pulu polisə təqdim edib. Ukraynanın xalq rəssamı, tanınmış heykəltaraş, həmyerlimiz Seyfəddin Qurbanovun müəllifi olduğu daha bir heykəl Xarkov şəhərindəki tarixi bazarın qarşısında ucaldılıb. Tum satan qadın obrazlı heykəl kompozisiyası şəhər sakinlərinin marağına səbəb olub. Cazibədar aparıcı və aktrisa Könül Yusif qızının paylaşdığı fotolar birmənalı qarşılanmayıb. Açıq-saçıq fotosuna görə bəziləri onu tənqid edib, bəziləri isə onun gözəl bədənindən heyrətləndiklərini yazıblar. Yeni Çağaza açıqlama verən Könül qalmaqallı fotolarından danışaraq tənqidlərə əhəmiyyət vermədiyini bildirib. Elza Seyidcahan qəzəblənib. Sənətçinin sinə dekoltesi ilə çəkdirdiyi fotosunun tənqid edilməsi onu özündən çıxarıb.
Yeni cihaza açıklama veren Elza, qalmaqallı fotosundan danışaraq geyimlərini müzakirə edən insanlara səslənib. 2 il əvvəl çəkdirdiyim bir fotonu üzə çıxarıb müzakirə edən adamların məqsədini anlamıram. Sənətçilər var ki, qışda soyunub əynində paltarı da yoxdur, qarın içində şəkil çəkdirir. Özü də qəsdən. İstəyir bu fotoları yayılsın, amma mənim buna ehtiyacım yoxdur. Rusiyada iPhone telefonunu çox sevən qıza iPhone 6 model tipli başdaşı qoyulub. 28 yaşlı Rita Raisovanın Ufadakı qeyri-adi qəbri hər kəsi təəccübləndirir. Qara qranitdən hazırlanan məzardaşının ekranında Ritanın şəkli, adı, təvəllüdü və öldüyü il yazılıb. Avstraliya millisinin sabiq futbolçusu Mark Bresciano narkotik istehsalına başlayır. Yeni Çağaz xəbər verir ki, bu barədə veteran futbolçunun özü məlumat yayıb. Onun sözlərinə görə istehsal edəcəkləri narkotik müalicəvi xarakter daşıyacaq. Və sonda hava haqqında. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən Yeni Çağaza verilən məlumata görə, sentyabrın 27-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Güclü şimal-qərb küləyi əsəcək. Yeni Çağazın bugünə olan xəbər xülasəsi bu qədər. Xəbəri bizdən alın.